Ukrayna Prezidenti Vladimir Zelenski və Böyük Britaniya Başnaziri Boris Johnson Britaniya liderinin gözlənilməz səfəri zamanı Kiyevi gəziblər. Bu barədə Ukrayna Prezident Ofisi məlumat yayıb bildirilir ki, ölkələrin liderləri Müqəddəs Mixail meydanı ilə gəzərək Müqəddəs Mixail Qızıl Günbəzli Manastırını ziyaret ediblər. Bundan əlavə, Zelenski və Johnson həlak olan Ukrayna qəhrəmanlarının xatirəsini də yad ediblər. Onlar Rusiyanın məhv edilmiş hərbi texnikasının sərgisinə də baxıblar. Həmin görüntüləri təqdim edirik. They said that this is the most modern and the best in the world anti-aircraft complex. I want to pay your attention here because these are the pieces of such toys, the pieces of Russian rockets. I came here in 2016. Yeah, so it was you got it back. They occupied it. Yeah. We occupied it.